Salam dostlar, akşamınız xeyir olsun, xoş gördük sizi. Biz canlı yayındayıq, canlı olanlara da xəbər verin, təzir qoşulsunlar. Bugün ayın 23-üdür, 23 may 2023-cü il. Gününüz mübarək olsun və uğurlu olsun. 114.570 kişi, deyəsən tezliklə 115 min olacaq. 114.570 kişi, bir də həqiqi kişi. Bəli. Mən hər birinizi salamlayıram, yeri qoşulanlara xoş gəldin deyirəm və efiri başlayırıq. Dostlar, yəqin siz bilirsiniz, izləmişsiniz, bütün mədəni dövlətlərdə Türkiyə daxil olmaqla, hətta qeyri-mədəni olan Rusiyada belə bir veriliş dövlət televiziyalarında həmişə olubdur. Bugün də səhv edəmirəmsə var, Türkiyədə adı belə idi, böylə getməz. Ruslarda belədir, tak bolşe nezya mənaza eyni çıxırdı. Cəmiyyətdəki müəyyən nöqsanları göstərib, hakimiyyətin diqqətinə çatdırıb, çalışırlar ki, o eyblər aradan qaldırılsın, böylə getməz. Mən qərar gəldim ki, biz də həftədə somosa bir dəfə belə getməz başlıqlı bir veriliş təşkil eləyək. Çünki tamaşaçılar məni son vaxtlara etiraz edirlər. Həddən artıq çox müraciətlər var. Tələb edirlər ki, nəyə görə siz şəxsi problemləri işıqlandırmışsınız, nəyə görə adamlara imkan vermişsiniz ki, onlar öz sözlərini desinlər sizin efirdən. Dostlar, mən dəfələrə izləmişəm. Mən televiziya işçisi deyiləm, mən jurnalist deyiləm, mən aparıcı deyiləm, mən siyasətçiyəm, mən siyasətlə məşğulam. Qarşıma məqsəd qoymuşam ki, Azərbaycandakı indiki rejimini dəyişirib, normal insanların ləyaqətləyət tərzi keçirə biləcəyi bir sistemin qurulması üçün çalışım. Mən bu istiqamətdə çalışıram və bu televiziyanda sadəcə olaraq bir mübarizə vasitəsi kimi, bir silah kimi istifadə edirəm. Çünki əvvəllər müxtəlif televiziyalardan istifadə eləməyə çalışırdım, müsahibələr verirdim. Qonaqlar olurdum, danışırdım, bəzən məqalələr yazırdım. Sonra bir anda bir şey istəyirdim ki, bəzi televiziyalar lazım olanda mənim mövqeyimi işıqlandırırlar, amma xoşlarına gəlməndə eləmirlər. Və yaxud ümumiyyətlə xoşlarına gəldi, gəlmədi, onlar heç aid olmadı, imkan vermirlər, mən sözümü deyim. Ona görə qərara gəldim ki, özümün bir televiziyam olsun, yəni bir silahım olsun. İdeoloji, müharibədə, mübarizədə əlimdə bir silahım olsun. O baxımdan, mən çox xarş edirəm, mən düzüm başa düşün. Əgər mən Azərfilm kanalını çevirsəm, gündəlik insanların o şikayət yerinə, biz əsas niyyətimizdən yanmış olacaq. Onsuz da Azərbaycanda fəaliyyət göstərən çox səviyyəli, çox belə peşəkar zasından bu işə qaran televiziyalar var. Məsələn, Laf TV, Müsavat TV, Aygün Muradxanlının aparatısı olduğu Prime TV, Hürriyyət, başqa sözü Xuraldakı hamınıza bəllidir. Yəni, bu televiziyalar və adını çəkmədiyim bir çox televiziyalar ki, var. Reaksiya TV də onların sırasındadır. İnsanların problemləri işıqlandırırlar. Yəni, məhşət problemləri, fərdi problemləri işıqlandırırlar. Ona görə də mənə müraciət edənləri mənə əksəriyyətini yönəldirəm o televiziyalara. Gedin orada danışın. Mən də baxaram, əgər çox böyük belə yayılmış problemdirsə, ictimai əhəmiyyəti varsa, mən də oradan götürüb materiallardan istifadə edərəm. Amma biz televiziyamızı, vaxtımızı ayrı-ayrı fərdlərin problemlərinin həllinə istifadə edə bilmərik. Bugün bir qadın mənə, bacımız israrla tələb elədi ki, yox, siz gərək mənim problemi işıqlandırasınız. Mən nə qədər izah eləsəm də ki, ay bacım, başqa kanallar var, gedin ora, mənə nəsə yaxşıdır. Dedi ki, yox, sizin kanala dövlət səviyyəsində baxırlar və sizdə danışılanda dərhal tədbir görürlər. Mən başa düşdüm ki, bacımız tərtər işi ilə bağlı belə bir fikrə gəlib. Onu da izahlədim. Buradan da bir daha hamıya deyirəm ki, dostlar, bu hakimiyyət heç kəs eşitmir.
heç bir televiziya baxmır. Yəni elə baxmaq yox ha. Yəni həll eləmək üçün nəyəsə sözünə baxmır. Yoxsa izləməni izləyirlər, baxırlar. Gözəl bir baxılı izləyirlər ki, ictimai rəy öyrənsinlər, vaxtında təhlükənin hardan gəldiyini başa bilsinlər. Ki, vaxtında tədbir görə bilsinlər. Azərfilm oxu bir kanallar kimidir. Hakimiyyət izləyir və uzun qulaq kimi qulağını sallayıb yedinə də deyil. O bacımız sadəcə olaraq elə başa düşürdü ki, tərtər əgər həll olubsa, o təbii o da tam həll olmayıbsa, o bacımız elə gəlir ki, göyə Azərfilmdə ya danışacaqsa onun problemi həll olurdu. Yox. Amma mən sizdən xahiş edirəm, hər birinizdən əsr vətənlər. Şəxsi problemləriniz olduqda, mənə o halda müraciət edin ki, o problem geniş yayılıb təksizlə bağlı deyil. Deyək ki, yüzlərlə, minlərlə insanın da başına eyni problemlər gəlir. Və onda mən o işi ümumiləşdirib təqdim edəcəyim. Amma elə belə çox xahiş edirəm, fərdi problemlərinizlə bağlı. Yenə deyirəm, başda Xural TV olmaqla müraciət edin. Müsavat TV-yə, əksinə onları hakimiyyət daha çox eşidir. Yəni, o mənə eşidir ki, onların gündəmə gətirdiyi məsələləri həll eləməyə çalışırlar. Hürriyyət TV-yə, Prime TV-yə, Laf TV-yə, Reaksiya TV-yə və başqa TV-lərə müraciət edin. Yenə deyirəm, ictimai əhəmiyyətli olanda, yəni yüzlərlə, minlərlə insanın başına gələn problem olanda onda mən onu ümumiləşdirə bilərəm. Narahat olmayın, mən lazım bildiyim məsələləri təqdim edəcəm. Amma bu günləri mən bir sizə material təqdim edəcəm. Aytan Səfərov adlı bir Azərbaycanda bilirsiniz, həkim var, qadındır. Aytan Səfərov sərf edəmirəmsə, böyük də reklamı gedir. Bizim efirdə bir neçə ay bundan qabaq, deyəsən, Ağcabədidən bir ərarvat müraciət elədilər ki, sonsuzluq deməli problemlərini aradan qaldırmaq üçün sünni mayalanma yolu ilə uşaq sahib olmaq məqsədi ilə müraciət ediblər. Aytan Səfərov adlı belə bir özdə mərkəzin dadını dəqiq qoyublar. Sonsuzlaşdırma ya sonsuzluq mərkəzi. Adamları sonsuzlaşdırırlar. Deməli, orada belə bir hadisə baxır, yazı baş vermişdi. Qadın gedir həyat yoldaşında, nə qədər pul tökürlər, xərç çəkirlər, müalicə kursu keçirlər və həkimlər qadını inandırırlar ki, gəlini, sən hamiləsən, uşağın var artıq, təbrik edirik və qadını məcbur eləyirlər belə deyətə, təklif eləyirlər ki, sən sıx xoş qədəm idarət qızında, yoxsa zar baxşayır, hardasa bu barədə danış minnətdarlıq elə, reklam elə bizi. Yazıq cavandı, qadındı, anılma qarısı ilə inanır həkimlərə, etibar eləyir. Bunu ağına gəlməz ki, bu dərəcədə fırılda, bu dərəcədə dəradaz olmaz ki. Yəni, o Göbbelsin yalan nəzəriyyəsinə görə Əli Kərimi deyirdi, tərtər hadisəsi də bu boyda yalan olmaz, bu boyda yalan olmaz. İndi həmin o prinsipə yanaşanda qadın da fikirləşir, bu boyda yalan olmaz ki, həkim deyir ki, mən hamiləyəm. Və gedir, müraciət edir, əmin o televizorlarda başlayır, çağ olsun minnətdaram, başqalarını da həvəsləndirir ki, Aytan Səfərovanın gedib tələsdən düşsünlər. Amma qadın bizi bilmir ki, nə baş verir, üstündən bir müddət keçir. Qadın gedir, şübhələnir qadın, görür ki, hamiləliklə bağlı bir əlamət yoxdur. Gedir, yoxlatdırır başqa bir həkimdə özünü, buna deyirlər ki, sən hamilə deyilsən, səndə ümumiyyətlə hamiləlik olmuyor. Təsəvvür edirsiniz. Qadın şikayət eləməyə başlayanda Aytan Səfərovaya müraciət edəndə Aytan Səfərova başa düşür ki, zivillərini üstə asılacaq. Neyin illər? Deyirlər ki, gəl sənə biz əməliyyət eləyək. Zəhərlənib, nə bilim, döl zəhərlənib, uşaq ölüb içərdə. Gəl biz onu əməliyyətinə xalas götürək. Neyin illər? Başlayıblar belə bir oyuna barmağa. Mən onda da açığı fikirləşdim ki, bu fərdi bir problemdir. Bunu işlandırmağa dəyəməz. Üstündən belə şeydir, bir başqa adam da müraciət elədi. Aydın oldu ki, əsr vətənlər Azərbaycanda həkim adı altında, klinik adı altında xalqımıza qarşı müharibə aparan hibrid müharibəsinin bir növü kimi ağıllı başlı adamlar və qurumlar var. Bu Aytan Səfərov deyilən
Mərkəz də həmin qurumlardan biridir. Bir başqa bilirsiniz, Xuraman adın Muradova, nədir Xuraman Muradova da, bu Milan Hospitalın sahibəsi. Son vaxtlar onu da elədilər, Yazıçılar İttifaqının üzvü. Hadi külbaşında, ay sənin yazıcı. Ay ana, sənin külbaşına ki, sən ittifaqında eləniz adamlar üzv olublar. Tərəduzlar, saxtakarlar. Adamın ümumiyyətlə, bəlkə də işte, tibbi təhsili yoxdur. Adam özünü Avropanın akademiki elan edibdir ki, sən demə, Avropadan kimsən ona akademik şey, professor rütbəsi verib, nə bir titulu verib. Mən də onu yazıcıyanıda onu araşdırdıq. Faktları, subutları qoyduq efirə ki, bu adam dələduzdur, bu Oxford adına bir Belgədə olan bir İtalyan var, Belgədə yaşayır. Görün nə dərəcədə, nə səviyyədə dələduzdur, o da məşğul insan var. Bir dənə belə bir kiçik məhsul açıb, məhsul məsuliyyətli bir hüquqi şəxs açıb, adını da qoyub Oxford Akademiklər Birliyi. Oxford sözü birisi dünyada artıq bir brendə çevirdi, bir emblemdir də, əmtəni nişanıdır. Oxford deyəndə hamının yadına Oxford Universiteti düşür. Bu da adını da qoyubdur. Oxford Universitetindən Akademiklər Birliyi belə bir şey. Pul alır adamlara, belə bir kağız verir ki, sən akademiksən sən. Bu Xuraman Muradova da dostlar. Həmin yolundan özünü akademik elan edib, professor elan edib, reklam edib, bədbax, yazıq Azərbaycanca deməli vətəndaşlarını, pulunu alır, canlarını da eyni zamanda alır. Pullarından bir yerdir. Hətta bizim bu son araşdırmalarımızdan açığı mən deyəcəm ki, mən şübhələndim ki, tərtər cinayətini törədənlərin hamısı çox maraqlıdır və ordu rəhbərliyini demiyorlar ki, hamısı hətta Hikmət Mirzəyev belə həmin klika ilə əlaqədədir. Ola bilsin ki, hörmətli generalımız hələ bilməyir, tanımır ki, bu qadın kimdir, nəyin məşğuldur. Ola bilər, onu da yönətsinir ora, söhbət gedir xüsusi təyinatların komandanı Hikmət Mirzəyevdən. Azərbaycan ordusunda hələlik öz hörmətini saxlayan, adını saxlayan, mövqeyini saxlayan 3-4 generalımızdan, zabitimizdən biridir. Belə bir hələlik ictimai rəy var. Hətta o belə gedib Xuraman Muradovanı şəhid etdirir. Bilmir ki, bu yanda duran qadın bu İslamın bəzi əlamətlərindən istifadə edilməyindən hicab tacadan, hicab altında əsl bir dişi şeytan yatıb gizlənib orada. Əsr münafiqliyi ilə məşğuldur bunlar. Hicabdan da öz çirkin, murdar niyyətlərini gizlətmək, pərdələmək üçün istifadə edirlər. Budur, reallıq budur. Biz bunu sübut eləmişik. Ona görə o zaman Milan Hospitalı məsələsini gündəmə gətirdik ki, yüzlərlə, minlərlə adamı alladılar. Və orqan alverində, ola bilsin ki, bu dəqiqə dövlət gəlsə, dövlət yoxdur Azərbaycanda, hakimiyyət yoxdur. Normal bir yoxlama gəlsə, gedib araşdırsalar, görəcəklər ki, çünki klinika ilə bağlı mənə onun içərisindən çox ciddi məlumatlar verirlər. O da müəyyən otaqlar var ki, heç kəs ora buraxmırlar. Mən şübhələnirəm ki, bir saat sonra orada ancaq daxili orqanların çıxarılıb, konteynerləşdirib, arasa satırması, göndərilməsi ilə məşğul olur. Qadının arxasında kim durur? Xanlar Vəliyev. Baxmışsınız da o tədbirlərinə. Xanlar Vəliyev başda oturur. Xuramanın yanında. Soruşan yoxdur ki, hərbi prokuror. Sən ara, Yazıçılar İttifaqının üzvü olan bu qadın ara. Sənin Xuraman Muradova ilə nə rəqəm var? Sənin ölümü var bu tədbirlərdə? Sən get, şərlədiyin insanların, tutub ziyan vurduğun insanların ziyanını ödəməli məşğul Xanlar Vəliyev. Sənin ölümün var Xuraman Muradova məclisində tutub başda oturub ona şəhərinə nağıllar danışırsınız. Bula bir mafiya dərsən vətənlər, ağıllı başda əlbir olub, dövlətimizi içindən çöktürürlər. Eləcə də bu Aytən Səfərova deyilən qadın insanları sonsuzlaşdırmaqla məşğuldur. Pullarını da alır, canlarını da alır. Bugün dostlar, böyle getməz silsiləsindən bəzi materiallar sizə təqdim edəcəm. Aytən Səfərova ilə bağlı. Birincisi. Azərbaycan sakini Yolçiyev Namih, yoldaşı Musayev Ofeliya. 2022 ilin ta 2-ci ayında biz
İkimiz de Bakı şəhəri Səfər Aytənovun zürriyyətimiz olmadığına görə getdik, orada müalicə götürdük. Səfər Aytənov deyə yazıq, kənd adamıdır, görünür savadı yoxdur. Söhbət Aytən Səfərovadan gedir. Yoldaşımla 4 ay müddətinə boş bədənə müalicə götürüb, 2 ayda da ki, bunun zürriyyəti artıq deyirlər ki, zürriyyətiniz var. Yəni ki, büyükü gündə də orada bizə elə oldu ki, düzdür. Həmən 2 ayın müddətinə çatanda kollektiv hamısı təzik göstərərək, həkim özü də ki, bizi təzik elədi ki, bizə çıxıb təşəkkür eləməlisiniz efir vasitəsilə. Xoşqədəm İdarət qızının verilişinə çıxardıb sizi bizə təşəkkür eləyəksiniz. Ki sizin büyünə kimi cüriyyətiniz yoxdur. Biz bu nəticəni əldə eləmişik. Siz bizə çıxıb təşəkkür eləməlisiniz. Təşəkkür elədikdən sonra güya ki, bizə endirimlər edəcəklər nə tərnəcə. Ona görə də bizdə ərazsız qalıb, onun sözünə baxıb, orada xalq bilir, el bilir, oba bilir, hamı bilir ki, çıxdıq, təşəkkür elədik həkimə 4-cü günü. Səhərçi günü də hər gün 5-ci günündəki bizim efir vaxtımızdır. Yəni ki, həkim vaxtımızdır, özür istəyirəm. Həkim vaxtıdır. Gəldik yoxlanışa düşəndə də səhər saat 9-dan gəldik, düz axşam 6-ya kimi bizi yuatdılar orada. Yuatdılar. Axırı ki, təhlükə eləyəndən sonra bizi yoldaşımı saldılar orada rənginə. Hamısı şey, nətər deyim, yəni ki, üzlərindən halı olduğu kimi başa düşülür ki, bu sağa qarşı yəni yalancılıq burada düzgünçülük yoxdur. Nə deyirdi sizə? Deyir, uşaq inkişafdan qalıbdır. Uşağı götürək, inkişafdan qalıbdır. Necə apres eləməlisiniz? Hə, 2 aylıq inkişafdan qalıb, uşağı götürək, mən də... Xahiş edirəm, dostlar, bəyənmə və paylaşma yaddan çıxmasın. Diqqətlə izləyin, görün Azərbaycanda nə baş verir. Görün, nələr baş verir Azərbaycanda. Və bu səviyyədə dələduzluq eləyən qadını, Aytən Səfərovanı, müdafiə eləyən kişilər var. Kimdir o kişilər? Nağrası bilmirəm. Hətta məhkəmələr belə onu müdafiə eləyir. Deməli, həyatsızlığa bir baxın, vətəndaşın pulunu alıblar. Sağlam ona ziyan vurublar. Bütün ümidlərin puç eləyiblər. Və vətəndaş şikayət eləyəndə, vətəndaşı verib məhkəməyə, məhkəmə əyindən cərmələtləri susturmağa çalışırlar ki, sən ev eşiyi satıb verməlisən mənə. Mənim ilə şərəf və ləyəqətimi ləkələdiyinə görə. Əzizən vətənlər, bir şey bilərsiniz. Əxlaqsızı əxlaqsız demək, çox sözü istəyirəm, fahişə fahişə demək, dələduzə dələduz demək, onu təhqir demək deyil. Aytən Səfərova və komandası dələduzdurlar, cinayətkardırlar. Milan Hospitalın sahibəsi Xuraman Muradova kimi. Və belələr çoxdur Azərbaycanda. Klinika sahibdir, göy həkimdirlər, professordurlar. Dəhşət döyükə belə elə bir vəzifə salıblar ki, ki, pulu verir, rüşvət olmaq, neysən elə. Sənin ailə təhsil olmağına ehtiyac yoxdur. Həkim oxulu olsa oxumamışsın, lazım deyil. Rüşvəti pulun var, gedir, rüşvətini ver. Klinika almaz, başa cəmadı müalicə eləməyə. Nə vaxt vəzifəli şəxslərin yaxınlarını öldürüb eləsən, onda sənə ilişəcəklər. Desə ki, onlara pisdirəməmişsən, ged öldür, az, kəhət doğra, daxil orqanların saat, neysə elə. At pullarını at. Bu şəbəkə ticarəti deyilə bir anlayış var, yəqin işləməsiniz. Dəfələrlə Azərbaycanda səhvətənlər bu dələduzda belə bir plan cızıblar, şəbəkə yolu ilə güya ki, sən pul verirsən, 30-un evində pul verirsən, sənə aybağa, günübağa pul verirlər. O bir banş var idi o vaxtı, Əzim Talibovun vaxtında. Nə banki də o, eyni metodla. Dünyanın hər yerində belə adamlar var. Prinsip də belədir. Deyək ki, adama deyilər ki, verdiyin pulun 10% hər ay sənə pul verəcək. Adam da fikirləşir ki, yaxşı, mən evimi satım ilə 100 min manata, aparam qoyum ora. Ayda da 10% 10 min pul eləyir. Gelir evini satır 100 min, aparı qoyur ora.
bir anlığa fikir verin. 10 nəfər hərəsi 100 min apardı pul qoyduğuna. Bunların hərəsini axı ayda 10 min pul verməlidir. O dana duz neyin deyir? 10 nəfərin 100 mini var da orada. 10 dana 100 minliği var orada. Onun bir 100 mini kifayətdir. Birinci ay paylir olarak. Ama alır ya. Pul qoymuş da aldı. Bu 10 nəfər gelir əlavə 10 nəfər də həvəsləndirir ki özde tələb bu da. Sən mütləq yeni müştəri gətirməlisən. Gedir deyir ki, kişi, belə bir şey var, bax, gedir mən 100 min qoymuşum, ayda 10 min pul alıram. Yaşayırım özümüzün. Adam anlamır ki, sən zəhmət çəkmirsən, bir şey istihdar edəmirsən, xidmət göstərmirsən, sənin bu pulun necə pul qazana bilər axı? Burada nəsə bir fırıldaq var da, adamlar anlam dərk eləmirlər. Amma prinsip nədir? Sən gedirsən, deməli, yeni adamlar gətirməyə, 10 nəfərin artıq 100 mini var da orada. Bu 10 nəfərin 100 mini ən azı 10 ay bu adamları verəcək. Arxası gəldikcə pul çoxalır. Deyək ki, sənin öz pulunu paylayırlar sənə və başqalarına. Həm də silsilənin batmağa baş gedir. Milyonlarla pul yığılır. Pulun bir hissəsini dələduz xərq qaytarır adamlara. Yeni müştərilər cəlb eləmək yolu ilə deyənmadan bu maşın işləyir. Azərbaycanda da 160 min adamı veya təzə işlədiyimə görə iləşdiriblər. Axı bundan əvvəl olmuşdu belə cinayətlər. Axı şəbəkə alveri ilə bağlı bundan əvvəl onlarla yüzlərlə adam həbs olunubdu. Yaxşı, cəmaatımız anlamır, cahildir. Gözü görə görə başa düşürdü ki, bundan əvvəl var idi belə bir şey, tutdular. Atlamıyor. Müəyyən vaxta qədər gedirsən, gedir, ilişəndə bitdi. Tutulu həbs edirlər və yaxud da hakimiyyətin özü axı cinayətkardır Azərbaycanda. Bu heydərizm ki var, iləməli, bu bandadır, bu hökumət dövlət deyil ki bu. Bu terrorçu dəstədir. Bu görür ki, bir nəfər adam çox qabiliyyəti dələduzlu, bir iş fırladıbdır, deyən buradan pul gəlir orada. Gözlüyürlər müəyyən məbləğ yığılır, tərəf əl qoyurlar, adamı tuturlar, artıq adam tutulan kimi yeni müştərilərin gəlməsi dayanır və ödənişlər mümkün olmur. Ödəniş edə bilmir. Əlindəki pulu hakimiyyət İlham Əliyev alır qoyur cibinə, adamı tuturlar, zərər çəkmişlərin pulunu isə heç kəs qaytarmayacaq, qaytarmır da. Azərbaycanda bu son hadisə olub deyəsən, 160 min adam, ay millə, 160 min, bunların aralarında prokuror var, bunu hakim var, nəm, vəzifəli şəxslər var. Bu dəhşətli bir şeyə baxın siz. Görün bu dövlət nə günlərdir. Belə getməz dostlar. Bu belə gedə bilməz. Dövlət idarəsində işləyən məmur aparır pul qoyur bu şəbəkəyə. Sonra dövlət özü bunu tutucu bu dələduzdur. Sonra bu dövlət məmuru bu dələduzu ne pul verirdi? Və bu dövlət məmuru, ora qoyduq pulu, hardan alıb bu boyda pulu ki, aparı qoyur orada, ay bayda pul alır orada. Yenə deyirəm, həm vətəndaş, belə, mən düzü bunu izah edə bilmirəm. Vətəndaşımızın bu vəziyyətə düşməyinin səbəbini mən anlamıram və izah eləməkdə də çətinlik çəkirəm. Çox üz istəyirəm mamınızdan, xüsusilə də o zərə səymişlərdən o işlə. Eşşək deyək şəhliyinə belə bir məşhur məsələ var. Batdığı yerdən ikinci dəfə geçmir. Düzdür mü? Uzunqulaq, uzunqulaqlı ilə o bataqlıqdan bir dəfə batıbsa ikinci dəfə ora girmir. Hatta yeri gəlmişdən onu da sizə deyim ki, sən dünyanın uzun müddət çox bir şey təəccübləndirmişdir ki, Çingiz xan bu obuda qoşunu dağlarının, dərələrinin nədə keçirib, yolu necə tapıbdı ki, o dağlardan qoşunu obuda qoşunu keçirib, gəlib Orta Asiyanı işğal eləyib, o dünyara və Avropaya, Türkiyə, dünyanı qoyub böyür üstə. Sonradan aydın oldu ki, eşşəklər vasitəsilə. Deməli, uzunqulaq cığırda müvazinəti ən dəqiq müəyyənləşdirən heyvandır. Qabağda buraxmış uzunqulağı, uzunqulaq dağın döşünə harana gelirmiş, qoşun da onun arxasınca.
İndi Azərbaycanda, ay kişilər, bu əzm məmurda bu uzun qulaq qədər də yoxdular. Mən sıravi vətəndaşı deyə bilmərəm. Sıravi vətəndaş ümumiyyətlə heç bilməyə bilər. Eşitməyə bilər ki, bundan əvvəl belə bir hadisə olmuşdu, adamlar tutmuşdular. Baxın ha, sıravi vətəndaş aldana bilər. Bəs məmur, dövlət məmuru, prokuror, hakim, bunlar ki bilirlər. Bunlar niyə təkir aparıb qoyurlar ora? Bu vətəndaşın problemidir. Bu Azərbaycan vətəndaşının böyük problemidir. Görür, dərk eləmir. Görür, baxır, anlamır. Başa düşmür. O məşhur bir anekdot var. Bu vəkillərlə bağlı. İki vəkil gedir, otururlar kinoya baxırlar. Kinoda belə bir səhnə var. Əsərin qəhrəmanı bir ağır daşı qaldırıb divardan aşırmaq istəyir, aşırmalıdır. Bu dəmdə vəkil mi deyir ki, gəməş gələk onu qaldıra bilməyəcək. Bu birisi deyir ki, gəməş gələk qaldıracaq. 100 manatdan məskərlər, mərci təkid feyləyən odur. Qaldıra bilməyəcək deyən odur. Kino qutarından sonra çıxırlar, çıxadır o uduzdan 100 manatınca buyur. Bu məsələş filan pulu götürmü deyə yox, lazım deyil, əşi bu düz olmadı, niyə? Deyim, mən məldən bu kinoya baxmışdım, mən bildim ki, o qaldırı bilməyəcək, ona görə məhz gəldim sənə. Mən baxmışdım bu kinoya. Bu uduzda nə desə yaxşıdır, Azərbaycanlı vəkil. Deyir ki, mən də baxmışdım bu kinoya əvvəllə, bu ikinci dəfə, üçüncü dədə baxıram. Fikirləşdim ki, bəlkə bu dəfə qaldırdı. Fikirləşdim ki, bəlkə bir dəfə qaldırdı. Mən də bir həmin o uduzan vəkil kimiyəm. Mən 5 il deyənmadan danışıram, lazım gəsə 50 ildə bu iş aparacağım ki, bəlkə mənim xalqım oyandı. Bəlkə mənim xalqım qalxdı. Mən bu kinonu çox görmüşəm. Amma inanıram ki, mənim xalqım mütləq bu daşı qaldırıb aşıracaqdı. Amma bəzi məmurların bilə-bilə ki, bu prosesdə dələduzluq var, qanuna zidd əməl var, ora pul qoyub, başqalarını da həvəsləndirmədə sıravi insanları. Məqsəd nədir? Bu, böyük bir fəlakətdir. Bu, vətəndaşın problemidir. Bizim bugünkü verilişimizin əsas məqsədi belə getməz. Bu, belə getməli olmayan vəziyyəti yaradan kimdir? Onlar haqqındadır. Heydərizm haqqındadır. Rejim haqqındadır. İləm Əliyevin yanlış, xalqa zid, dövlətçiliyə zid, daxili siyasət haqqındadır əsən vətənlər. Yaxşı, əgər bu şəbəkə cinayətkarlığı bundan əvvəl olubsa, 10 minlərlə, 100 minlərlə insana ziyan dəyibsə, onda yeni belə cinayətlərin qarşısı niyə vaxtında alınmır? Rüşeymində başlayan kimi niyə alınmır? Dostlar, siz də fikirləşirsiniz. Axı, bu adamlar açıq fəaliyyət göstərirlər. Televizorda reklam olunurlar, sosial şəbəkələrdə yazırlar deyirlər və bütün Azərbaycan 160 min adama ki, 160 min zəri zəymiş var. Bir işdə, 160 min. Bunların arasında deyirəm, məmur var, prokuror var, hakim var, nazir mavini var. Bunlar anlamıram mən. Gidib xəbər vermirlər ki, prokurordur. Öz prokuror deməyəcək ki, keçən il tutmuşduq, onu bundan tutmuşduq. Yenə biri başlayıbdır. Mən də pul qoymuşum ora. Bu demirlər öz rəhbərlərinə. Yəni, hakimiyyət bilmir bunu. Bilir, gözəl bilir. Hakimiyyət əsən vətənilə bu heydərizmin köynə metodudur. Sənin əliyinlə pul yığır, sonra səndən alır, sənin atır içəriyə, özü adı təmiz qalır. Ki, qarbısı qaşım varca aparır. Halbuki pulu özü alıb yeyib, ha? Budur vəziyyət. İndi Aytan Səfərova ilə bağlı əsən vətənlər, diqqətən izləyin, görün vətəndaş nə danışır, başdan adamın nə onu gətiriblər. Razı olmadım yoldaşını, dedim 17-də bu uşaq olmuyubdur, o ilə mən bəxtimdə o mən öldürsün, dedi sən öldürək, amma ölməmişəm, yaşayıram indənə qədər. Demək olan ki, məcbur mən o klinikadan çıxdıq,
Başka bir getdim həkimə. Orada sizə bir təzyiq oldu? Bəli, bəli, təzyiq oldu. Bizi axıranlıqlar qoymurdu oradan çıxmağa. Sən apres olmazsan, buradan çıxa bilmərsən, apres olmazsan. Daş icazə vermirdilər. Hə, yox, yox, uşağı götürməliyik. Yox, mən də yaşayıramsa buna görə yaşayıram. Məcbur məni bu elə çağırdı, çıxdım oradan, getdim. Sabahsa görə bizi gecəyə qədər... Yox, hədə qorxu da sizə nə deyirdilər bunlar? Çıxa bilmərsən, uşağı götürəcəyin, heç şey yoxdur, heç ara gedəmərsən, heç ara gedəmərsən. Sipşi verin ha. Həkim necə adam? Aytan Səfər o həkimdir. Baxın. Bilirsən, onu orada onun yoldaşı da aşağıda işləyir, göz həkimidir. O da gəldi, gəldi. Məsələn, ikimizi də otağa salıb, Şahbazlar ailəsi salıb orada ciddi şəkildə bizə hədi qorxu gəldi ki, yəni ki, səsinizi notunuzu aşağı salın, yoxsa sizi diri-diri şaqqalıb bastıraram. Yəni ki, ağlınız ora bura getməsin. Kim deyirdi para, bu Şahbazlar, yəni yoldaşı. Orada Aytan həkim özü də gəldi, ona qarşı təzyiq elədi ki, sən nə işin var burada, sən nə inirsən? Mən özüm yoluna qoyacağım, sən çıx get yenə, sən nitdə. İçdiyiniz Azərbaycanda baş verir. Ərvad oturublar orada, bir klinikada. Bütünləşin pulunu alırlar, daradozluğla məşğul olurlar və bu efirə gedib dəfələrlə və bu adam bir dəfə deyil. Bir neçə adama qarşı həmin o klinikada belə işlər baş veribdir. Və bizim də efirdən iki sən azı çıxış edibdir. Tədbir var, yox. Niyə? Çünki hakimiyyətin özü, əslən vətənlər, mən sizə deyirəm, çox adam inanmır, başa düşmür. Bu bir dövlət siyasətidir. Heydər Əliyev belə idarə edibdir bu metoduna. Oğluna da bunu vəsiyyət edibdir ki, sən bu xalqın başını aşağıda bir-birinə qat. Həkimlə xəstəni, müəllimlə tələbəni, vətəndaşla məmuru, nəzarətçi ilə dustağı. Qoy üzbəri, qoy bir-birini ditsinlər. Əskərlə zabiti, ordu ilə hərbi prokurorluğu. Qoy bir-birinin anasını ağlatsınlar, sən lazım gələndə deyək ki, neftdən, qazdan yeyib pıxanda, doyanda boş vaxtında bir baxarsan ki, orada nə baş verir, hərdən birinin qulağını kəsərsən, hamı sənə doy eləyər. Bu dövlət siyasətidir. Həki, bu heydərizmin dövləti və xalqı idarə etmə metodudur. Yoxsa istənilən mədəni və sivil dövlətdə, yox dövlətdə bir dənə belə çıxışdan sonra o həkimin işlədiyi klinikanı bağlayırlar. Yoxluyurlar, soxurlar içəriyə, əmlakın bu dəqiq yoxlasan, həmin o Aytan Səfərovanın milyonlarla dəyəri olan mala mülkü var. Nəyin hesabına? Bədbax, sabahsız, sahibsiz mənim bu vətəndaşlarımın hesabına. Azərbaycan dövlət olduğuna görə, məhz bu sıravi insanlara minnətdardır və boşdurdu, minnətdar olmalıdır. O qazilərə, o şəhid ailələrinə, danabaş, eşkəkbaş məmurlara yox. Və bu adamlara, dostlar, bu adamlara boşludur. Dövlət bu sıravi insanların üzərində, bu kəndlidir, fəhidədir, bunların üzərində dayanır. Bunları biz qorumasaq, bu dövlətlə axı necə olacaq? Bu adamlar əgər qasaqaş başlasa, ölkənin hamı tərk eləməyə çalışır, əkilər. Hamı tərk eləməyə çalışır, qaçırdı ölkədən. Bu siyasət elə qurublar ki, Azərbaycan yaşamaq üçün artıq normal yer deyil. Yaşamaq mümkünsüzdür. Və bütün təbəqələr bu vəziyyətdədir, təzyiq altındadır.